Kanadanın Saskatchewan əyalətindəki keçmiş Beauval Hindu məktəbinin ərazisində 79 uşaq, o cümlədən 14 körpənin dəfn edildiyi kütləvi məzarlıq tapılıb. English River First Nation adlı Hindu qəbiləsinin rəhbəri Jenny Wolver mətbuat konferansında bu rəqəmlərin son olmadığını bildirib. Yerli hindulardan ibarət qrup axtarışa 2 il əvvəl 2021-ci ilin avqustunda başlayıb. Bizi nə gözlədiyindən və nə tapacağımızdan əmin deyildik, lakin biz zorla ingilis məktəblərinə göndərilən və bir daha evlərinə qayıtmayan uşaqların taliyi ilə bağlı nəsillər boyu paylaşılan hekayələri bilirdik deyə Wolverin qeyd edib. O, məzarlıqların tapılmasının faciəli keçmişə uzun və çətin bir səyahətin başlanğıcı olduğunu söyləyib. Qeyd edək ki, English River First Nation rezervasiyası Saskatchewan əyalətinin şimalında yerləşir. 1860-cı ildə orada açılan Beauval Hindu internat məktəbi 1969-cu ilə qədər Roma Katolik Missiyası tərəfindən idarə olunub. 1983-cü ildə bu təhsil ocağı rəsmi olaraq bağlanıb. Şübhəli məzarların tapılması məktəbdə baş verən ilk faciə deyil. 1927-ci ildə burada baş verən yanğında 19 oğlan və bir müəllim həlak olub. 2013-cü ildə məktəbin keçmiş rəhbəri 1959-1967-ci illərdə oğlanlara qarşı zorakılıqda təqsirli bilinərək azadlıqdan məhrum edilib.